Din uğrunda, vətən uğrunda, başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda İmam Hüseyn əleyhissalam yaru ənsarı əshabı olmaqla, Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş igid, cəsur, qəhrəman şəhidlərimizi salavatla yad edək. Allahümme sallallahu Zəmanə imamı, ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunun təcilinə sələvat çəkdik. Allahümme sallallahu Muhammed. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn. Rabbi şrah li sadri ve yessir li emri ve hlul uqdatan min lisani yefkahu qawli. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم من أوفى بعهده واتقى فإن الله يحب المتقين صدق الله العلي العظيم پیغمبر آلو پیغمبر صلوات سجده اللهم صل على محمد Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən hər kəsə. Allahdan diləyək, etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyində olan hacətləri, mətləbləri bizdən qəbul eləsin. Allahdan diləyək, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar eləsin. Bizləri istər ailədə, istər cəmiyyətdə, iş yerində harada varıqsa, çevrəmizdə olan insanlarla, ətrafımızda olan insanlarla səmimi və mehriban qərar versin inşallah. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, bildiyimiz kimi bugün Cümə günüdür, Cümə Seyyidül Əyyamdır. Həftə günləri içərisində günəşin üzərinə düşdüyü ən xeyirli, ən bərəkətli, ən ruzili, ən nurani bir gündür. Bugün o gündür ki, səmavi kitabımız olan Qur'an-ı Kərimə və məsum imamlarımızdan bugünə əlimizə gəlib çatan günümüzdə istifadə etdiyimiz hədislərə istinad etdikdə sonuncu xilaskarımızın gəliş günüdür. O gündür ki, yer üzəri haqsızlıq, ədalətsizlik, zülümlə, əhatə və idarə olunduğu bir vaxtda sonuncu xilaskarımızın gəlişi ilə haqsızlığın aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, zülümün, sitəmin, nifaqınsa kökünün kəsilərək yer üzərində sülhün, əmniyyətin bərqərar olacağı bir gündür. Allah o günü görməyi hər birimizə nəsib eləsin. Əgər ömrümüz vəfa qılmazsa, həmin günü görə bilməriksə, həmin gündən öncəki yaşadığımız ömrümüzdə üzərimizə düşən vəzifələri tam dürüst yerinə yetirən bəndələrdən bizlər qərar versin. Bugün sizinlə çalışdığımız qədəri hər cümə bir ayrı-ayrı bir mövzu ətrafında Qur'an-ı Kərimin və hədislər və məsum imamlar və Peyğəmbər Salavatullahın həyatından örnəklər gətirərək həmin mövzunu izah etməyə çalışırıq. Bugünsə ən belə deyərdim, günümüzdə bəlkə də diqqət ayıracaq mövzularımızdan biri də əhdə vəfa mövzusudur. Əhd nədir, vəfa nədir? Ümumiyyətlə, əhdə vəfalı olmaq nə məna kəsb eləyir? Əhdə vəfalığın mahiyyəti və əhəmiyyəti barəsində bugün sizinlə danışacaq. Bu mövzuya aid bilavasitə Qur'an-ı Kərimdən sözümə mübarək Ali İmran surəsinin 76-cı ayəsi ilə başlayıram. Əlbət bu mövzuda Qur'an-ı Kərimdə ayət-i şərifələr çoxdur, amma
Ali İmran suresinin 76. ayəsində uca Rəbbimiz buyurur: "Mən avfa bi ahdihi vattaqa fe innallaha yuhibbul muttaqin." Ya Peyğəmbər, insanlara söylə ki, kimlər əhdinə vəfa edərsə və təqvalı olarlarsa, bilsinlər ki, həqiqətən Allah təqvalıları sevir və dost tutur. Ayət-i şərifədə Allahın dostu olmaq istədikdə əhdə mütləq şəkildə vəfalı olmaq vurgulanır, qeyd olunur. Ümumilikdə əhd söz verməyə, başqası ilə bir məsələdə sövdələşməyə deyilir. Vəfasa bizim dilimizdə də ərəb mənşəli olmasına rəğmən işlənən və leksikonumuzda gündə istifadə etdiyimiz hər birimizin başa düşə biləcəyimiz bir ifadədir. Vəfa, yəni verdiyin vədi yerinə yetirmək, verdiyin əhdə peyman olmaq, onu icra etmək. Bir sözlə, əhdə vəfalı olmaq insan fitrət və xilqətində, xarakterində formalaşan bir fitrətdən qaynaqlanan bir əxlaq meyarı göstəricisidir. Burada ümumiyyətlə əhdə vəfalı olmaq dinlə, inancla, milliyyətlə bağlı deyil. Yəni əhdə vəfalı olmaq, yəni bütün dinlərdə tövsiyə edilib, bütün səmavi dinlərdə insanı keyfiyyət, insanı xarakter kimi insanın özündə formalaşmasını və formalaşdırılmasına tövsiyə edilib. Belə bir istəyərdim sözümüzün və mövzumuzun əvvəlində belə bir örnək çəkəm. Niyə deyirəm əhdə vəfa etmək, əhdə vəfalı olmaq ümumbəşəri bir şeydir. Yəni bunun dinlə, məzhəblə, millətlə insanın fitrətindən xəbər verir. Din və məzhəblə əlaqəsi yoxdur. Biz günümüzdə şahidi oluruq ki, bəzən Allaha inanan insan, ahirətə, qiyamətə inanan insan görürsən, yenə yalan danışır, yenə verdiyi sözə əməl eləmir, əhdinə vəfa qılmır. Buradan sənə belə deyir, andaman eləyir, amma o biri tərəfdən görürsən ki, bu andamanın heç bir nəticəsi yox. Əgər desək ki, bu inamla bağlıdırsa, Allaha etiqad və ahirətləndirsə, sözün həqiqi mənasında gərək belə bir şeylə qarşılaşmayaq, belə bir halla qarşılaşmayaq. Amma biz bəzən bunun əksini də görürük. Məsələn, nə uzubillah, nə səcirubillah. Biri münkiri xuda, Allahı inkar eləyir. Məsələn, ateistdir, deistdir, fərq eləməz. Nə qiyamət, nə cəhənnəm, nə cənnət, nə Quran, hesab, kitab, bir sözlə heç bir şeyi qəbul etmir. Amma görürsən, adam verdiyi sözdə sadiqdir. Əhdinə vəfalıdır. Biraz mövzunun bu hissəsi ağır və məsuliyyətli olsa da mən bunu söyləməyi boynumun borcu bilib. Bəlkə də ümid edirəm bu söz və çıxışlar eşidiləndə bəziləri özlərinə ölçü götürər deyə bu mövzunun həssaslığının fərqinə varar deyə bəzi məsələləri üstörtülü yox, açıq və çılpaq şəkildə deməyi özümə borc bilirəm. Baxın, bəzən qarşı tərəfi ola bilər insan namazı ilə Allahsın, dilindəki zikri ilə Allahsın, təsbihi ilə Allahsın, alnındakı möhrün izi ilə Allahsın. Nə var da biz belə şeylərə yol verək? Sözə sadiq olmaq, verdiyin sözü tutmaq, bunların təbii ki, köməyi olar o işi, xisləti, xarakteri özündə formalaşdırmağa. Amma biz günümüzdə bunların şahidi oluruq. Günümüzün ən böyük deyərdim mövzularından biri borc. Burada yüzlər insanlar əyləşib, dindirsək, bir çoxu verəndə yaxşı, alanda pis olur.
Yəni, başınızı yelləməyizdən bilirəm ki, bir çoxunuzun da başına gəlib. Yəni, adam səndən alana qədər min dil tökür, amma istəməyə gələndə öz başıma gəlib. Ha? Qurandan elə ayələr, məsumlarımızdan elə hədislər gətirir, heç mən bu mütaliyyəmdə onların hamısını bəlkə bəziləri ilə qarşılaşmışam, bəziləri ilə yox. Ona görə bu əhdə vəfalı olmaq çox mühüm məsələlərdən bizə xəbər verir. Ola bilər sənin ümidin qarşı tərəfin həyatını alt üst eləsin. Ola bilər o yalancı ümidin ki, sən başından bilirsən ki, bu sona ərməyəcək, özün bilirsən axı. Amma günlərlə, aylarla tərəfi allada allada, onu olsun, niyə olsun, niyə gətirib bir yerə çıxardır, sanki ola bilər insan həyatını itirmə təhlükəsi ilə üzləşsin, qarşılaşsın. Mütaliə eləyəndə bir kiçik, amma çox maraqlı, bir neçə dəqiqə vaxtımızı alar, amma çox maraqlı bir hadisə ilə, hekayə ilə qarşılaşdım. Deyir, bir şah bir gün axşam vaxtı soyuq havada saraya gələrkən yaşlı bir gözətçi kişi ilə, bunun indi bütün işçilərin hamısını şah tanımırmış da, gecə vaxtı soyuq saraya gələndə qapıda bir yaşlı qoca kişinin dayandığını görür. Havanın soyuqluğu ilə əlaqədar müqayisədə bunun geyimi nazik olur. Normalda soyuq havada isti geyimlərdən, qalın geyimlərdən istifadə edirik. Bunu görən şah nədən hava soyuqdur deyə belə nazik geyinmişsən soruşanda bu yaşlı kişi, aqsaqqal, o gözətçi qapıda dayanan qapıda deyir, şah sağ olsun, isti geyimim yoxdur, elə soyuq da olsa, amma balamı, ailəmi, övladlarımı nazik geyimlə də olsa gecə növbəsində dayanıb elə işimi başa vururam. Allah heç bir atanı, ananı, valideyni ailəsi və balaları yanında xəcalətli eləməsin. Allah heç birimizə nankör övlad qismət eləməsin. Ata, ana doğrudan da əziyyətlə, zəhmətlə ailənin, balanın və xüsusilə balalarının ehtiyacını təmin etməyə çalışır. Amma nə edək ki, o nankör övladlar bəzən atanın, ananın o əziyyətinin qarşılığını vermir və çox sağ olunu belə tam dürüst yerinə yetirmir. Şah bunun bu halını görür, deyir, mən saraya çatım, xidmətçilərin biri ilə sənə isti geyim göndərərəm. Və saraya gəlir, bir hadisə baş verir, şahın yadından çıxır. Nəticə etibarilə bu ümidlənib şahdan isti geyim gözləyir. Baxın, bəzən insanın öz gücü ümid nəticəsində uzun sürə bilər. Amma ona ümid verib, onun gücünün tükənməsinə səbəb ola bilərsən. Məsələn, birinə öncədən desin ki, ay qardaş, ay əmi, ay day, mən bu pulu səndən alıram, mən bunu sənə 5 aya verə biləcəm. Adam öncədən psixoloji cəhətdən 5 ay fokuslana, onu gözləyə bilərsə verər, gözləyə bilməzsə verməz. Amma sən 5 gün adı ilə alıb 5 aya onu verirsənsə, adamda hövsələ qalmaz. Yəni, sənin ümidin ola bilər ki, sənə verdiyi məbləğ onun 10 gündən sonra özünə daha önəmli, sənin həyatından da daha önəmli bir iş üçün olan bir məbləğ idi. Ona görə ümid vermək insanların o imkan və qüdrətlərini edə biləcəklərini azaltmaq anlamına gəlir. Gecənin soyuqluğu bu yaşlı şah indi isti geyim göndərəcək deyə artıq ona köklənərək soyuqla mübarizə apara bilmir.
Hekayədə bu cür idi, olub-olmayıb, amma çox düşündürücü bir hekayə olduğundan və mütaliyə zamanı qarşıma çıxdı deyə vurğulamağı mövzumuzla bilə vasitə əlaqəlidir deyə qeyd edirəm. Deyir o, əyri xətlərlə soyuq vəziyyətində o şaha bir misralar buraxır. Yazır ki, mən aylardır soyuq havanı bu nazik geyimlə başa vururdum, sübhə çıxırdım. Çünki mən isti geyim gözləmirdim. Bilirdim ki, bu geyimlə səhərə çıxacam. Amma bu gecə şah sağ olsun. Sənin o mənə verdiyin ümidlə mənim gücüm tükəndi. Və mən artıq soyuğa güc gələ bilməyib, öz mübarizəmi burada dayandırdım. Hətta ölmüş olduğunu da qeyd edirlər, ölümcül halda olduğunu. Mənə bundan gerisi yox. Bu hissəsi, bu cümləsi, bu ifadəsi bilavasitə mövzumuzla bağlıdır deyə kifayət edir ki, adam günlərdir, gecələri soyuğa o nazik geyimlə olacaq deyə güc gələ bilir. Amma ona verilən bir ümidlə onun gücü tükənir, ona arxain olur. Ona görə boş vədlərlə, insanların hissiyatı ilə, onların hissləri ilə oynamayaq. İnanın, bir ah belə cavabsız qalmaz. Bir ah belə cavabsız qalmaz. Ola bilər, birinin ilə heç bəd duası yox, bir ahı bizim həyatımızın qaldıra bilmədiyimiz müsibətləri ilə qarşılaşsın. Ona görə biz nə qədər həyatda ömür yaşayırıq ki, insanların ahını üstümüzə alaq. Biz nə qədər ömür sürürük ki, insanlara verdiyimiz sözə sadiq olmayaq, əhdlərə, vəfalara sadiq olmayaq. Ona görə qeyd etdik ki, əhdə vəfalı olmaq bu hər zaman çox əhmiyyət kəsb edən mövzulardan və dəyərlərdən, əxlaqi dəyərlərdən biri olub. Burada dedik, iman meyar deyil. Burada insani keyfiyyət, o ağır da olsa bu cür deyil. O Mövlananın kəlmələrindən də deyir, qərbə getdim, İslam gördüm, müsəlman görmədim, şərqə gəldim, müsəlman gördüm, amma İslam görmədim. Əlbəttə ki, bu əksəriyyətinə, hamısına da aid olmasa, bunun bir həqiqəti var. Görürsən, İslamın elə ilk günlərindən insanlığı, ali dəyərləri, şəxsiyyəti, xarakterin formalaşması üçün yalan danışmamağı, zina etməməyi, oğurluq etməməyi, qeybət etməməyi, böhtan atmamağı, verdiyin sözə sadiq olmağı və s. və s. bu kimi əxlaqi xarakterlərin formalaşmasını təbliğ etdiyi və insanları buna çağırış dəvət etdiyi halda görürsən ki, başqaları buna yiyələnir, amma öz aramızda, öz içimizdə bunu etmirlər. Bəzən insan özü o anda, məsələn, verdiyin anda bilirsən ki, bu verdiyin vəd yalandır. Amma bilə-bilə yenə o vədi verirsən. Əmirül müminin əleyhissalamın Malik-i Əştərə yazdığı məktubda var. Buyurur ki, Həzrət Malik-i Əştər onun indiki dillə desək, hərb dili ilə desək, ordu komandanı idi. Ordu komandanı idi. İn aqadtə beynəkə və beynə aduvvukə oqdətən. Həzrət buyurur ki, əgər sən düşmənin olsa belə, düşməninlə danışırda bir sözü vəd vermisənsə, sən o sözü tutmalısan, baxmayaraq qarşı tərəf sənin düşmənindir. Amma söz vermisənsə, gərək vədüvə nə olasan, sadiq olasan. Sözü tutasan, o İmam-ı Zeynülabdin əleyhissalamın o əmanətə sahib çıxması haqqında bilirsiniz. Həzrət buyurur ki,
mən əmanət mövzusunda o qədər dəqiqəm ki, əgər atam Əmirül Müminin Əli əleyhissalam o vurulan qılıncı mənə əmanət versiydilər, mən o əmanəti götürmüşdümsə, qoruyardım, saxlayardım. Yəni, bu qədər əmanətə sahib çıxmaq, verdiyin sözə sadiq olmaq İslamda önəm kəsb edilir. Əlləzîne yufûna bi'ahdillâh və lâ yanqudûnel mîsâq. Onlar ki, Allaha verdiyi əhdləri və sözləri sındırmazlar, verdiyi sözləri tutarlarsa, ulâike lehum uqbeddâr cennâtu adnin yedhulûnehâ. Deməli, sözə sadiq olanlar, əhdə vəfadar olanlar, bunun əksi təbii ki, sözünü tutmayanlar və vəfasız insanlardır. Verdiyi sözlərini tutanlar, əhdə sadiq olanların xoş sonluğu və ədin cənnətlərinə daxil olarlar deyə söylənilir. Mövzumuz əhdə vəfa mövzusudur və verdiyimiz sözə sadiq olmaq. Biz bir dəfə qeyd etmişdik Həzrəti Musa aleyhissalamın o əhvalatın, o Şüeybin iki qızı, oğlu yox idi deyə qızları Həzrət Şüeyb Peyğəmbər yataq xəstəsi olduğundan qoyun otarmağa qızları gedərdi. Allah oğul qız fərq eləməz, övladı olmayanlara gözəl pay verməklə onları sevindirsin. Həzrəti Musa aleyhissalam oradan keçəndə görür ki, bu ağır daşı götürə bilmirlər. Uzun əhvalatdır, Quran-ı Kərimdə, ayət-i şərifədə qeyd olunur və gəlir, o daşı götürür və qoyunlar su içəndən sonra daşı qaytarıb yerinə qoyur. Qızlardan biri deyir ki, sən bizə kömək etdin, amma bu köməyin qarşılığında sənə verəcək bizim bir ücrətimiz yox, pulumuz yox. Əgər mümkün olarsa bizimlə evə qədər gəl, atamız sənin bu köməkliyin, bizə etdiyin o yaxşılığın qarşılığını, əvəzini versin. Həzrəti Şüeyb əleyhissalam çox səbirli idi. Çox səbirli idi. Tarixdə var təqribən bir 67 ya 69 il yataq xəstəsi olub. Hətta bir gün xanımı narahat olur, səbirsizlənir, deyir Şüeyb, sən Peyğəmbər döyürsən, deyir Peyğəmbərəm. Deyir, bən niyə Allahdan istəmirsən, dua eləmirsən ki, sağalasan, yataqdan qalxasan. Deyir, Allah məni yaradandır, mənim xalqimdir. Mən yatağa düşməzdən öncə sağlam idim, onu məni o cür görmək istəyirdi və şükürünü nedirdim. İndi məni yaradan Rəbbim, məni bu cür görmək istəyir, mən yenə bu halımda Rəbbimə şükür edirəm. Bəndənin o səbrinin dərəcəsində və uca Rəbbimiz buyurur ki, Səəxdimukə kəlimi Musa, ya Şüeyb, sən ki müsibətlərə bu cür səbirlə, dözümlə, təmkinlə qarşılıq verdin, bu əməlin mükafatı olaraq kəlimullah olan Musanı sənə xadim qərar verəcəm, sənin qulluqçun olacaq. Məqam baxımından Həzrət Musa Həzrət Şüeybdən üstündür. Çünki dörd səmavi kitabdan biri Həzrət Musaya nazil olub, Tövrat Həzrət Musaya. Amma Həzrət Şüeybin o səbrinin qarşılığında Allah deyir ki, Kəlimullah olan Musanı, Tur-i Sinada mənimlə danışan Musanı sənə xadim göndərəcəm, qulluqçu eləyəcəm. Məqam əzəmət budur. Və bunu sınamaq üçün orada peyğəmbərlik əsası olur, otaqda bir neçə əsa olur. Həzrəti Musaya deyir ki, orada bir əsa var, ged o əsanı mənə gətir. İstəyir bilə ki, bu nübüvvət peyğəmbər əsasının ancaq peyğəmbərlər götürə bilər. O ki, Həzrəti Musanın bir əsası var idi, o Fironun sarayında kahinlərlə, illüziyaçılarla qarşılaşanda yerə atır, Yesobanın böyük bir
öz dilinizdə deyir, böyük nəhəng ilana, əjdahıya çevirir, onların ilanlarını udur və yaxud da daşa vurur, daşdan 12 bulaq ayrılır. 12-nin orada bir rəmzi mənası da var. Həmin o əsa gedir otaqdan əsanı götürür, gətirir. Görür ki, bu əsa həmin elə o nübüvvət əsasıdır. Deyir, apar, başqa bir əsa gətir, gəlir, ikinci dəfə yenə həmin əsanı gətir. Deyir, ola bilər, birinci dəfə əlini atıb elə o əsa gəlib də insandır. Üç dəfə bu halı təkrarlayır, görür, hər dəfəsində elə həmin o nübüvvət rəmzi olan əsanı götürüb gətirir və orada şərtləşir, deyir ki, mənim oğlum yox, bu bilir ki, həmin elə Peyğəmbərdir. Allah ki, demişdi ki, səəxdimu ki, kəlimi Musa, kəlimullah olan Musanı sənə xidmətçi göndərəcəm, xadim eləyəcəm. Bilir ki, elə bu həmin adını da soruşur Musa, bilir ki, Rəbbinin ona bu verdiyi vəddir ki, təsdiqini tapıb. Orada şərtləşir. Deyir ki, mənim oğul övladım yox, qızlarım bu qoyunlara baxır, otarır, bu sürünü idarə edir. Əgər istəsən, razı olsun sürlərimi ötarmağa. Bu il bu sürüdən əgər cütəm əkiz bala nə olsa, o sənin. Sənin bu əməlün, əməyün qarşılığı olaraq pul yox, bu cür razılaşarsansa, bu cür edərik. İki il razılaşırlar. Növbəti ildə əksini söylüyür. Əgər tək olarsa sənin, cüt olarsa mənim. Bunu deyim, bir mühüm nöqtəyə keçəcəm. Deyir ki, orada vədləşirlər bunun sürüsünə sahib çıxacağını, öz malı təki baxacağını. Bilmirəm, şahid olubsuz yoxsa yox, mən təcrübəmdə şahid olmuşam. Bu çobançılıq eyb bir peşə deyil. Baxsaq, Həzrəti İbrahim Peyğəmbər, Həzrəti Musa, bir çox Peyğəmbər elə öz mallarını otarmaqla, çobançılıqla halal ruzilərini qazanıblar. Amma bəzən görürsən, bir qoyun bir nəfərə həvalə eləyəndə 30, 40, 50, o çobanın özünün də məsələn bir 10 dənə, 15 dənə biraz artırıb da otarır elə özümün də olsun. O canavar qurt gələndə elə həmişə sənin qoyunu aparır, bu çobanın qoyununa dəymir. Yəqin ki, işarə əhlinə bilərsiniz. Yəni, haçan baxırsan elə canavar səndən çobanın qoyununu ayırır, hamısına dair eləmirəm, adətən mən təcrübəmdə belə yəni, görmüşəm də, şahid olmuşam. Bəli, indi məlumdur elə o canavar dörd əyəqli canavardır, yoxsa iki əyəqli, vallahu lalim. O işin əsrarın həqiqətini Allah bilir. Amma nəticədə Həzrəti Musa əleyhissalamın ilk, belə deyək də, günü idi ki, sürü ona həvalı olunub, vəd verib, söz verib ki, mala sahib çıxacaq. Otlaq sahəsinə çatar çatmaz, bir keçi balası, keçi balasına çəpiş deyərlər də, bu yerdə fərağat durmaz da, ora tullanır, bura hasarın üstü və s. Sürüdən bir keçi balası ayrılır. Hədisdə bir yerdə var təqribən saatəyin. İki saata yaxın Həzrəti Musa əleyhissalam bu keçi balasının çəpişin ardıca qaçır. Amma bəzi hədislərdə var, zöhür namazına qədər, ta orada bilmirəm namaza nə qədər qalıb, səhər saatlarından olub, onu deyə bilmərəm. İki saat və ya zöhür namazına qədər onun ardıca düşür, sonda onu tutur, yaxalayır. İndi sən, mən, onun başına nə oynaçardıq Allah bilir, bir özümüz bir də. Amma bax onun sədaqətinə, onu bağrına basır, öpür. Deyir ki, mən iki səbəbə görə bu
neçə saatdir sənin dalınca qaçıram, ardınca gəlirəm. Birinci səbəb budur ki, sən sürüdən ayrıldınsa, səni qurd quş bu səhrada tez yiyər. İstəmirəm qurda quşa yem olasan. Sürüdə olanda o qədər hücum eləməzlər. İkinci səbəbim də budur ki, mənim bugün etibar və güvənimin ilk günüdür. İşlədiyin yerdə, ailədə, kollektivdə, dostlar, qohumlar, qonşular, tanışlar arasında nə bada söz verib sözü tutmayasan, nə bada yalan deyəsən, hörmətün gedər, şərəf ləyaqətün alçalar, insanlığın zədə alar. Ona görə bu çəpişlə danışır, əslində elə bil insana bu sözü ötürür də. Deyir, həm də mənim ilk güvən günümdür. Sənin ardınca ona görə düşdüm ki, birinci gündən gedib sahibimə demeyim ki, bir keçi balası sürüdən getdi. Birinci günündən mən özümü güvənsiz və etibarsız insan kimi tanıtmaq istəmirəm. İstəyirəm sahibim məndən məmnun qalsın ki, mən güvənli və etibarlı biriyəm. Bu iki səbəbə görə saatlardır sənin dalınca qaçıram və onu qucağına alır, şəfqət göstərərək gətirir, sürüyə qaytarır. Baxın, burada biz nəyin şahid olduq? İnsanın tərəfə verdiyi sözünə sadiq olmasına, verdiyi əhdə, peymana, sədaqətlə özünü doğrultması üçün çaba göstərməsinə və o istiqamətdə edə biləcəyi imkanları ortaya qoymasından. Uca Rəbbimiz buyurur, Mən ofa bi ahdihi vattaqa fə innallaha yuhibbul muttaqin. Hər kəs əhdinə vəfa edə və təqvalı ola, həqiqətən Allah təqvalıları sevir və dost tutur. Qur'an-ı Kerimdə Mübarək Nəhl Suresinin, Balarsı Suresinin 95-ci ayəsində buyurur: "Və la təştəru bi əhdillahi səmənən qəlilən innəma indəllahi huvə xeyrun ləkum in kuntum tə'ləmun." Allaha verdiyiniz əhd peymanları ucuz satmayın. Sual verə bilərsiniz ki, biz Allahla nə əhd bağlamışıq, nə peyman bağlamışıq ki, Allah Taala buyurur: "Və la təştəru bi əhdillahi səmənən qəlilə." Allahla bağladığınız əhdləri ucuz satmayın. İnnəma indəllahi huvə xeyrun ləkum. O verdiyiniz əhdlər Allah yanında ən xeyirlisidir. İn kuntum tə'ləmun. Əgər siz bunu bilsəniz, fərqinə varsanız. Ələs aləmi deyərlər, aləmi zər. Biz dünyaya gəlməmiş maddi baxımdan. Biz bu dünyada sən, mən bir-birimizi ki görürük, bu maddi görünüşümüzdür. Amma bizim həqiqi görünüşümüz budur. Deyə bilərsən, axı, necə mən bu döyürəm? Biraz əslində əqaid və fəlsəfədə bu barədə geniş məsələ var. Bizim bir maddi tərəfimiz var, bir mənəvi. Biz maddi aləmdə görkəmimiz budur. Amma həqiqətdə mən buyam, bu görkəmdiyəm yoxsa yox, onu demək olmaz. Bu mənim maddi surətimdir. Niyə deyirəm həqiqətdə bu görünən mən deyiləm? Düzdür, biraz mövzu ağır ola bilər, çətin ola bilər, düşünməsi fərqli ola bilər. Amma çalışacağım ki, qısa da olsa buna izahat verəm ki, çox şəkli şübhəli də mövzuda qalmayaq. Gəlin, səmimi itiraf edək. Biz elə göründüyümüz bizikmi? Mən göründüyüm mənəm. Sən göründüyün sənsənmi? Axı, insanlar içində danışanda gözəl danışırsan, məsələn, əhdə sadiq, verdiyin sözə sadiq olmaq mövzusunda yalancı da deyir, düz deyirsən, düz danışan da düz deyirsən. Yəni, bu elə bir mövzudur ki, insanın fitrətindən xəbər verir.
Yəni, pis vərdişlərin aludəçisi insan da aramızda olsa, desək yalan danışmaq yaxşıdır. Yəni, 10 sözündən bir sözü düz olmayan insan da deyəcək, düz deyirsən, bəli. Yalan danışmaq yaxşısı, yəni yaxşı bir işdir. Yəni, niyə? Çünki insanın fitrətində və xilqətində bu var. Amma belil insanı alə nəfsihi bəsirə, insanı özü tanıdığı kimi heç kim tanıya bilməz. Biz kainatdakı görünən insanlarıq, amma bizim bir iç kainatımız var, bizim bir iç dünyamız var. Həmin o mənimiz həqiqətdə odur, kimisi üçün şərait düşür özünü izhar eləməyə, kimisi üçünsə yox. Məsələn, baxsaq, nə qədər canilərin, qatillərin məsum keçmişi olur. Yəqin bu deyəcəyim sözü siz də eşidibsiniz. Eşidəndə ki, məsələn, biri birinin başını kəsib, biri birinə bu cinayət hadisəsini törədib, eşidənlərin çoxu deyir ki, axı heç bir toyuq başı da kəsməyib. Yəqin ki, bu ifadə bizim dilimizdə işlənəcək bir sözlərdir. Bir sözlə, yəni biz görünən bizlər, mənlər, sənlər, əsl həqiqətdə biz həmin elə mən deyirik, həmin sən deyirsən. Bunun nəsib olsa növbəti xütbələrin birində insan fitrəti və xilqəti mövzusunda danışanda daha geniş izah edərik. Mövzumuz əhdə vəfalı olmaq, verdiyin sözə sadiq olmaq mövzusudur. Allah Teala buyurur: "Və la teşteru bi ahdi. Və la teşteru bi ahdillahi semenen qalilan." Allah'a verdiyin sözləri ucuz satma. Aləmi zər bizim bu maddi aləmimizdən öncəki aləm olub. Ruhlar aləmi deyərlər ona. Bunun bariz nümunəsi, bir adam görürsən, deyirsən, qardaş, sən mənə çox tanış gəlirsən, elə bil səni hardasa görmüşəm. Əgər yanımda bir dostun, qardaşın varsa, uşaqlıqdan bir yerdəsənsə, soruşursan, deyirsən, o sənə tanış gəlmir. Deyir, yox, heç bir yer. Deyirsən ki, yox, bəzən hətta özü saxlaya bilməyib, gel bu adamdan soruşursan. Deyirsən, qardaş, bağışda, mən sənə kiməsə bayaqdan baxıram, oxşadıram, amma bir çıxarda bilmirəm. Adın nədir, kimlərdən sən, harada qalırsan. Məsələn, baxırsan, adam elə bir ad deyir ki, heç bu yaşı o qədər o adı eşitməmsən. Elə bir yerdən deyir ki, heç bu yaşı o qədər orada getməmsən. Başlayırsan, o qədər yaxındır sənə, deyirsən, filan yerdə olmuşsan, yox, filan məclisdə olmuşsan, yox, filan bildiyin də, yəni ehtimal verdiyin heç bir şeylə əlaqəsi yox. Məlum olur ki, bunun nəticəsi, ispatı budur ki, ruhlar bir-birini aləmi ərvahda, ruhlar aləmində görüblər. Ruh, ruha o impulsları, o işartları ötürür və tanışlıq oradandır. Və digər buna bariz dəlil nümunə, Quran-ı Kərimdə Allah Teala buyurur ki, insanlardan aləmi ələstə buyur, ələstu bi rabbikum, mən sizin Rəbbiniz deyiləmmi? Qalu bəla. Hamımız orada demişik ki, bəli, sən bizim Rəbbimizsən. Amma necə olur ki, bu kainata gələndə bəziləri heç Rəbb tanımır, Allah tanımır. Nəuzubillah, bəzilərinin Allahı onun nəfsi olur, bəzilərinin Allahı onun pulu olur, bəzilərinin Allahı onun vəzifəsi olur, bəzilərinin Allahı onun qolunun gücü, qüvvəti, qüdrəti olur. Allah keçsin bu ifadələrimin çobudluğundan və ağırlığından, amma ayət-i şərifə var. Əfərə eytə məni təxava iləhəhu həva? Ya Peyğəmbər, görmədimmi ki, həvai nəfsilərini öz Allahları bilənləri, öz Allahları hesab edənləri? Yəni, insan nəfsə bir qüdrət verər ki, bir yerə qədər ki, nəfsi onun Allahına çevirlər. Nəfsi ney dedi, insan onu eləyər. Ona görə Allah Teala buyurur ki, وَلَا تَشْتَرُ بَعْدِ اللّٰهِ سَمَنًا قَلِيلًا Allahla bağladıqlarınız əhdi ucuz satmayın. Son bir hədis və bir Peyğəmbər salavatullahın əhdə sadiqliyi ilə bağlı
hekayəsini deyib sözümü bitirəcəm. Əlbət mövzu genişdir, amma çalışdım ki, qısa və xülasə bir şəkildə sizi və bizi izləyənləri yormadan əhdə sadiq olmaq, verdiyin sözə, vədə sahib çıxmağın əhəmiyyət və mahiyyətin bilək. Peyğəmbər salavatullah buyurur ki, وَلَا تَنْظُرُوا اِلَى كَسْرَةِ سَلَاتِهِمْ وَسُومِهِمْ وَكَسْرَةِ الْحَجِّ وَالْمَعْرُوفِ وَتَنْتَنَتِهِمْ بِالْلَيْلِ اُنْظُرُوا اِلَى صِدْقِ الْحَدِيثِ وَأَدَاءِ الْأَمَانِ Çox eşitməli bir hədisdir. Mərhum Şeyx Səduqun Əmali adlı bir kitabı var. Orada 50-ci məclis, 6-cı hədisdə bu qeyd etdiyim hədis yazılıb. Peyğəmbər salavatullah, Allahın salavat və salamı olsun ona buyurur. La tənzuru ilə kəsrəti səlatihim. İnsanların uzun-uzadı namaz qılmalarına baxmayın. Diqqət edək, sonda izah edəcək. Onların oruz tutmalarına, dəfələrlə həccə getmələrinə, əmr-i bir məruf etmələrinə və gecələri səhərə qədər oyaq qalıb ibadətlə məşğul olmalarına baxmayın. Unduru ilə sidqil hədis və əda eləman. İki şeyə baxın. Bir, onların düz danışan olmalarına. İki, əmanəti sahibinə olduğu kimi qaytarmalarına. Bu iki mühüm məsələ ki var. Düz danışmaq və bir də əmanətə sahib çıxıb yiyəsinə olduğu kimi qaytarmaq. Əhdə vəfalı olmaq başından elə Allaha vəfalı olmaqdan başlayır. Birincisi oradan başlayır ki, biz Allaha verdiyimiz əhdlərə nə qədər vəfalıyıq. Allahın bizə verdiyi bu nemətlərin qarşılığında layiqincə biz şükürü yerinə yetirib, tam dürüst icra edə bilmədiyimiz təqdirdə insanların bizə yaxşılığını biz necə qarşılaya bilərik? Necə çox sağ olları olduğu kimi onlara ifadə edə bilərik. Bu iki məsələ çox mühümdür. Allah uzaq eləsin namaz qılıb yalan danışanlardan, oruc tutub oruc ağza yalan danışanlardan, həccə gedib həccindən su istifadə edənlərdən. Allah bu günlərdən qorusun. Düzdür, mənim üçün də bu mövzuları buradan demək ağırdır. Bəlkə sizlər üçün eşitmək də ağırdır. Amma nə edək ki, bəzən ibadət də insanı, oruc da, namaz da, həc də insanı çaşdıra bilər. O məlum şeytan, innəhu ləkmə adubun mubin, Allah ki, deyir o sizin düşməninizdir. Özdə elə bir düşməndir ki, rəqibin bütün zəif nöqtələrini bilir. Adam ola bilər yalanla yox, məsələn də. Amma yalan danışandır. Amma baxırsam, nöqsanı başqa cəhətdəndir. Musiqi ilə bağlı problemi ola bilər. Digər məsələn, zarafatla bağlı ola bilər. Hətta bəzən o çalışır səni namazdan uzaqlaşdırsın. Amma namazda olanda belə, bəzən gözəl səsi ilə səni namazda Allahdan uzaqlaşdıra bilər. Avazua qərq olub gedirsən, namazda özün özündən xoşun gəlir. Allah yaddan çıxır. Halbuki, diqqətin Allah olmalı da, amma fikrin qalıb harda? Bəzən uzun-uzadı səcdə özün qürrələnirsən, deyirsən, maşallah, heç məsciddə mən qədər səcdədə qalan yoxdur. Gör, məlum şeytan səni harda nə ilə azdırır? İbadətdəsən. Amma bir yolla səni istəyir olduğun yoldan nə iləsin? Uzaqlaşdırsın. Çünki Rəbbimizin dərgahından qovlanda, dedi, mən oturacam sənin yolunda, sənə doğru gələnləri nə eləyəcəm? Lə uyyənnəhum, azdıracam onları. Ona görə
bu iki məsələyə diqqət etməliyik. Əgər ibadətlə, orucla, həclə, əmri bir məruf, gecə namazları ilə birlikdə yanaşı, danışığında, sözündə sadiq və əmanətə sahib çıxandısa, onların onda faydası var. Əgər yoxdursa, yox. Bu iki şey çox mühümdür. Allah bizi verdiyi sözlərə sadiq olanlardan və əmanətləri də sahiblərinə olduğu kimi qaytaranlardan qərar versin və dövrümüzün, zamanımızın imamı da təbii ki, verdiyimiz əhdlərdəndir. Gərək onun mərifətində sadiq olaq, ona mərifət göstərməkdə verdiyimiz əhdə sahib çıxaq. Bəli, mövzumuz qeyd etdiyimiz kimi əhdə vəfa mövzusudur. Allah bütün işlərimizdə verdiyimiz əhdlərdə vəfalı olanlardan qərar versin. Əhdə vəfanı kiçik bir təmsillə sözümü bitirim. Bir ağaca bənzədirlər. Əgər o ağacın kökü, onun rişəsi sağlamdır və münbit yerdədirsə, onun gövdələri, qolları, şaxələri və meyvələri də faydalı və məhsuldar olacaq. Əgər o ağacın kökü çürüydüsə, o çox çəkməz. Ona görə çalışağın verdiyimiz əhdlərə sadiq olaq, əhdə vəfa etməklə Rəbbimizin sevimli qullarından ola bilərik. Allah bizi elə sevimli bəndələrindən qərar versin. Assalamu aleykum və rəhmətullah və bərəkatuh. Allahümmə əyyidi dinə və əhləh. Vansuril İslamə və əhləh. Vahfəzil Qur'anə və əhləh. Vaxtulil küfrə və nifaqə və əhləh. İlahi pərvərdigara, etdiyimiz söhbətləri başlıca öz nəfsimdə və sonra bizi izləyənlərin nəfsində təsirli qərar vergin. Allahım, bizləri əhdinə sadiq olub, vədinə sadiq olub, əhdinə vəfalı olanlardan qərar vergin. Allahım, bizlər etiraf edirik, əliboş, üzüqarı günahkar bəndələrik. Sən baxa-baxa, görə-görə çoxlu günahlar eləmişik. Allah, rəhman və rəhimsən. Sənin qapıva, rəhmət qapıva sığınmışıq, bizi bağışlamamış dünyadan aparma günə. Allahım, sənə and veririk öz izzətinə, cəlalına, izzətimizi, cəlalımızı, hörmətimizi əlimizdən alma günə. Allah, bir göz qırpımı belə bizi nəfsimizlə baş-başına buraxma günə. Allahım, aramızda məriz və mərizələrimiz, Cümə günləri, xüsusilə bu günlərdə iltiması dua edən qardaşımızın əzizinin balası, digərlərinin biz ad aparmırıq, çünki cümə günləri, digər günləri müraciət edənlər çox olduğundan Allahım, öz adlarından biri şafidir, şifa verəndir. Bütün dərdi bilinən, bilinməyən xəstələrimizə Allah acil şifa mərhəmət elə. Allah rəzzaqsan, ruzu verənsən, öz ruzi xəzinindən Bizləri halal, minnətsiz ruzilərlə ruziləndir günə. Allahım, bizləri dost, tanış, düşmən, xüsusilə ailə övlad yanında xəcalətli eləmə. Allah, cümlə şəhidlərimizə rəhmət elə. Atalarına, analarına səbri əyyubi kəramət elə. Allah, qazilərimiz var aramızda. Canlı şəhidlərimiz var, onlara acil şifa ol, mərhəmət elə. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz bütün xəta bəlalardan amanda saxla. Cümlə məscidlərin xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adlı olan məscidin ilk günündən bu gününə qədər xüsusilə cümə günləri hələ də əzizlər tərəfindən könüllü olaraq xidmət göstərənlər var. Allah bu işdə maddi, mənəvi, fiziki baxımdan əməyi, köməyi keçən əzizlərimiz olub, dünyasını dəyişənlər var, onların ruhlarını cənnətlə müjdələcənə. Qalanların ömrünə, ailələrinə, mallarına, mülklərinə bərəkət vericənə. Allahım, qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar etcənə. Bizi bir-birimizlə ailədə, cəmiyyətdə, məsciddə harada varıqsa,
mehriban qərar vericinə. Dövrümüzün, zamanımızın, imamımızın zuhurunda təcil etcinə. Allah dünyada olan müsəlmanların xüsusilə aylardır Qəzzədə, yaxın şəhərdə baş vermiş, Fələstində olan o məsum körpələr var. Allah müsəlmanların izzət və qüdrətini günü-gündən artır günən. Müsəlmanlara, dinimizə, məzhəbimizə uzanan əlləri, ucuzləri, qüvvələri, zalimları məhv-i nabud et günən. Etdiyimiz duaların qəbuluna Muhammed və Ali Muhammedə üç ucalı Muhammedi səlavat seçirilir. Azizlerim, bir hastamızın tazelik kalmazlığında, ikinci burk kalmazlığında kim vaxtı varsa, iki müsbət, müsbət burk kalmazlığında kim vaxtı varsa, inşallah. Allah şəhal etsin. Məxbusun, həmən xəstəmizin şəhal qalmasını səlavat işləyir. Allahümme salli ala Thank you.